Kadir. Selamun aleyküm. Size ne lazımdı? Hayatınızda ne baş verseydi hayatınız değişerdi. Ben istediğim adama kavuşsaydım o benim için en güzel hoşbaxtlıydı. Mənə pul para heç nə lazımdır. İstədiyim adama qovuşmaq mənim üçün hər şeydən əzizdir. Onda mən özümü xoşbaxt sayardım. Evladım olsa əlbəttə yaxşı olardı. Biraz heç olmasa ürəyim açılardı ki, balam var, evim var. Bazı qoltuğunda qaldıram belə. Axırıncı imam gəlsəydi həyatımız dəyişərdi. Yaxşı olardı da, düzgünlük olardı. Həq olardı. Yəni dünyada əmin-amanlıq olardı. Mənim bütün arzularım yerinə yetirdi. Sağlamlığım biraz yaxşı olsaydı, dəyişirdi həyat. Ağlı sual versin. İzləyəmcə. Yaxşı pul olsaydı, həyat həcədə də. İşğal olunmuş torpaqlarımız alınsaydı, geri qayıtsaydı, çox böyük dəyişiklik olardı. Yəqin ki, bir xanım gülsəydi həyatıma, dəyişərdi həyatı. Bundan sonra heç nə baş verərdi. Azadlıq olsun, xoşbəxtlik olsun, həyat dinc olsun, sakit yaşayaq. O istəyi lazımdır ki, onun üçün işləyib qazanmaq lazımdır. Yəni əldən səs çıxmalıdır, mənə gəlir. Normal pensiya versinlər, normal cəm yaşayaq da, o da. Ondan başqa nə ola bilər? İşləmişik, 50 il işləmişik, 50 il işləyə, 50 il işin içində hələ yenə gəlib yenə işləyirəm ki, nədir 5-6 manat pul qazanam, aparam aləmi saxlayam. Mən nə bilim, nə mənim üçün elə balalarım yaxşı olsun, həyatları yaxşı olsun, o mənim üçün ancaq o, ayrı bir şey yox. Mən istədiyim olsa da bugünkü gün mümkün deyil, ona görə heç onu deməyin mənası yoxdur. Cavanlar üçün biraz çox iş olsun, usta işləyə bilsinlər cavanlar, evlənə bilsinlər, dolana bilsinlər. Məncə böyük bir summada pul tapsaydıq həyatımız dəyişərdi. Böyük məbləğ. Təbii ki, hamı bir dəqiqə yanılıyır pul. Pul. Pul hər şeyi həll edir. Pul olsa yaxşı olar. Həyat da dəyişmək olar. Yeni həyat da qurmaq olar. Pul. Sağ olun. Sağ olun.